Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizə yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalan şəhərində əsas prospektin üstündə qazlı kupçalı binada mənzil 100 kvadratdan ibarətdir. Giriş qapısını görürsünüz. Mənzildə nə görürsə hər biri qalır. 100 kvadratdan ibarətli mənzil 3 otağa düzəlib. Bu hissədə yerləşir mənzilimizin uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Bu hissədə yerləşir dostlar qonaq otağı. Belə bir qonaq otağı var. Təmirdən sonra yaşayış olmayıb. Burada yerləşir mənzilimizin böyük yataq otağı. Sanitar qovşaqlar, sanuzel ayrı-ayrılıqda dəyərli izləyicilər. Tam təmirli. Yeni təmir olunub. Bu hissədə paltar yuyan və üstündə də dolablar yığılıb dərin axıra qədər və mənzildə hər bir şey qalır. Gördüyünüz bütün avadanlıqlar qalır. Orijinal mətbəxidir. Qranit olan hissələr hər biri istipoldur. Soyuducusu var. Bu hissədən eyvana çıxışı var. Eyvan cam balkonla bağlatdırılıb. İsitmə sistemi kombidir. Burada da şkaflar yığdırılıb. 100 kvadratdan ibarətli sənəd kupçadır. Ətraflı məlumat üçün bizimlə əlaqə saxlayın. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Bu günlük bu qədər. Sağ olun.